Mahnılar sənə görə yazılır, nəğmələr sənə görə oxunur, ölürəm, məzarım qazılır, yoruldum. Qanasatni şokolata, əllərə sağ salamat tata. Amanın konuşuyor, diskomatik vücudu tam 90-60-90. Sinirliyim saçım başım dağınık, üzgünüm birazcık. Yine aynı sensiz uyandım senin kokun. Солнце моё, люблю тебя, любишь меня. Kimse ben kraliçeyim demesin, zaten kraliçe belli. Right now.